Əziz izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Əməkdar artist Xumar Qədimovanın məclislərinin birində lentə alınan videosu sosial şəbəkələrdə viral olub. Ölkəz xəbəri verir ki, 57 yaşlı sənətçi söz gedən kadrlarda ayrıldıq mahnısını ifadə edərək rəqs edib. Həmin görüntülər bir çox sosial media platformalarında ən çox paylaşılan videolardan biri olub.